Bugün strateji tərəfdaşlar olan Azərbaycan və Rusiyanın sayəsində Qafqaz regionunda sülh, stabillik və təhlükəsizlik var. Bu isə bəzi qüvvələrin xoşuna gəlmir. Bu sözləri Reala müsahibəsində Rusiyalı politoloq Anton Bredikhin dedi. Təəssüf ki, burada Rusiyada biz müşahidə edirik ki, bəzi telekanallar, kütləvi informasiya vasitələri, hansısa redaktorlar Azərbaycan-Rusiya münasibətlərinə kölgə salaraq xələl gətirmək istəyirlər. Bakı ilə Moskvanın birliyi onların ürəyinə bıçaq kimi batır. Bu cəhdlərin heç bir nəticəsi olmayacaq. Çünki ölkələrimiz arasında mövcud olan münasibətlərin təməli Rusiya Prezidenti Vladimir Putinlə Azərbaycan Prezidenti İlham Əliyevin şəxsi münasibətləri və ölkələrimiz arasında olan hər tərəfli və çox şaxəli əməkdaşlığın üzərində qurulur. Geniş informasiya müharibəsi aparmaq lazımdır. Belə olan halda istər Rusiya tərəfi, istərsə də Azərbaycan tərəfi birlik nümayiş etdirməlidir. Rusiyalı politoloq qeyd etdi ki, Azərbaycanla Rusiya arasında münasibətlər yeni inkişaf mərhələsinə keçir. Bunu gözü götürməyən bəzi qüvvələrin uğursuz cəhdləri isə nəticəsiz qalacaq.